Ötən gün Özbekistan Daxili İşlər Nazirliyi ölkə konstitusiyasına dəyişikliklərlə əlaqədar Nuxda qanunsuz nümayişin keçirildiyi barədə məlumat yayıb. Məlumata görə ictimai qaydanın pozulması halları və vətəndaşlar tərəfindən müxtəlif qanun pozuntularının törədilməsinin qarşısının alınması məqsədilə əraziyə hüquq mühafizə orqanlarının qüvvə və vasitələri cəlb edilib. Etirazlar Özbekistan Respublikasının konstitusiyasına təklif edilən dəyişikliklərdən sonra başlamışdı. Təklif edilən dəyişiklik Qaraqalpaqistan Muxtar Respublikasının suverenlik hüququnun ləğv edilməsi ilə bağlıdır. Artıq 2 gün davam edən etirazlardan sonra Özbekistan Prezidenti Şövkət Mirzayayev Muxtar Respublikanın paytaxtına gələrək edilən dəyişikliklərin ləğv edildiyini desə də etirazlar səncimək bilmir. Respublika ərazisində fövqəladə vəziyyət elan olunub. Prezident Şövkət Mirzayayev isə bugün artıq ikinci dəfə Nursk şəhərinə gəlib. Etirazlar lokal şəkildə davam edir. Rəsmi qurumlar bəyan etməsələr də yayımlanan görüntülərdən etirazların yatırdılmasına, ordu qüvvələrinin cəlb edildiyi görünür. Meydandakı qan izləri və atəş səsləri isə aksiya iştirakçıları arasında ölü və yaralıların olduğuna dair ehtimalları gücləndirir. Uru bastı kara adamlar uru bastı anda şimdi saldırdılar ne? İşte kaşı bastı da takıl be. Alo. Alo. Bunlar taze aptalın saldır. Tankını basma aldı adamlar. Tankını basma aldı. Değil mi? Orada hiç birisi var mı söyledi? Hava. Hava. Ulu bu tut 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 tut. Aylan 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 dedi.